Məşhur Reuters agentliyi sensasiyalı xəbər yayıb. Xəbərdə bildirilir ki, Maltada fəaliyyət göstərən Pilatus Bankın rəhbəri Əli Sədr ABŞ-da həbs olunub. Ona qarşı 6 maddə üzrə ittiham irəli sürülüb. İttihama görə o, İrana qarşı ABŞ hökumətinin tətbiq etdiyi sanksiyalardan yan keçməkdə təqsirkar hesab edilir. İttiham haqqında göstərilib ki, Əli Sədr İranla Venezuela arasında tikinti sahəsində bağlanmış müqavilədə nəzərdə tutulan 115 milyon dolların İrana ötürülməsini sanksiyalardan yan keçirilməsini təmin edib. Əli Sədr fəaliyyət göstərən Pilatus Bankın rəhbəridir. Bu bank Maltada öldürülmüş Dəfnə Qliziya adlı jurnalistin yaydığı məlumatlardan sonra beynəlxalq mətbuatın gündəminə gəlmişdi. 2017-ci ilin oktyabrında öldürülmüş jurnalist bu bankla bağlı yazırdı. Bankda işləyən şəxslərdən biri ona məlumat ötürüb. Jurnalist də həmin məlumatı dərc etmişdi. Məlumatda Pilatus Bankın depozitlərinin 60%-in Əliyevlər və Kamaləddin Heydərova məxsus olduğu bildirilirdi.